Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Sverdlovsk vilayətindən olan tibb bacısı 14 yaşlı ilə cinsi əlaqədə olduğu üçün məhkəmə qarşısına çıxarılıb. Bir az milli azı istinadən xəbər verir ki, tibbi bacısı avtomobildə dostunun oğlu ilə gizli görüşüb. İndi 25 yaşlı tibb bacısına qarşı cinayət işi açılıb. Qıza qarşı cinayət məcəlləsinin 134-cü maddəsi ilə 16 yaşına çatmayan şəxslə cinsi əlaqədə olma maddəsi ilə ittiham irəli sürülüb, onu 4 ilədək azadlıqdan məhrum etmə cəzası gözləyir. Məlumata görə tibb bacısı 5 ay ərzində dostunun 14 yaşlı oğlu ilə cinsi əlaqədə olub.